Salam əziz şagirdlər, hər birinizə salamlayıram. Bu videoda 4-cü sinif Namazov çalışmalar kitabından səhifə 109-da olan çalışmaları izah edəcəm. Səhifə 109-da sahə təsəvvürlərinə aid çalışmalardır. 1-ci çalışma: Hər bir fiqurun sahəsini vahidlərlə ifadə edin. Bir dənə kvadrat 1 kvadrat vahiddir. Yəni bir kvadratın sahəsi 1-ə bərabərdir. İndi bizə verilmiş fiqurların sahəsini tapmalıyıq. Birinciyə baxaq. Bu fiqurun sahəsini tapmaq üçün əvvəlcə burada neçə kvadrat var, onu tapmalıyıq. Burdakı kvadratları bir-bir saymağa ehtiyac yoxdur. Bu kvadratların sayını tez tapmaq üçün bu fiqurun enindəki kvadratları sayırıq. 1 2 3 4 5. Enində 5 dənə kvadrat var. İndi uzunluğundakı kvadratları sayaq. 1 2 3 4 5 6. Uzunluğunda da 6 kvadrat var. İndi cəmi neçə kvadrat olduğunu tapmaq üçün enindəki kvadratların sayını uzunluğundakı kvadratların sayına vururuq. Bu da bərabərdir 30. Deməli burada 30 dənə kvadrat var. Bu o deməkdir ki bu kvadratın sahəsi 30 kvadrat vahiddir. İndi ikinciyə baxaq. İkinci fiqurdakı kvadratları saymalıyıq. Enində 1, 2, 3 kvadrat var. İndi uzunluğunu sayaq. 1, 2, 3, 4, 5, 6, 7. Uzunluğunda da 7 kvadrat var. 3-ü vururuq 7-yə. Bu da bərabərdir 21. Burada 21 kvadrat var. Deməli, bu fiqurun sahəsi 21 kvadrat vahidə bərabərdir. Üçüncüyə baxaq. İndi kvadratların sayını tapaq. 1 2 3 4 5. Enində 5 kvadrat var. Uzunluğuna baxaq. 1 2 3 4 5. Uzunluğunda da 5 kvadrat var. Cəmi neçə kvadrat var? 5 * 5 = 25. Cəmi 25 kvadrat var. Deməli, bu fiqurun sahəsi 25 kvadrat vahidə bərabərdir. 4-cü fiqura baxırıq. 1 2 3. 3 dənə kvadrat burada var. İndi baxın, bu hissiyə baxmadan buranı sayırıq. Uzunluğuna baxaq. 1 2 3 4 5. Baxın. Burada 3 x 5, yəni 15 kvadrat var. İndi buranı sayırıq. 16 17 18 19 20 21. Deməli, cəmi burada 21 kvadrat var. Bu da o deməkdir ki, bu fiqurun sahəsi 21 kvadrat vahidə bərabərdir. İkinci çalışma. Şəkildəki A və B düzbucaqlarla perimeterlərini və sahələrinə müqayisə edin. Bu düzbucaqların perimeterlərini və sahələrini tapmaq üçün Əvvəlcə tapmalıyıq ki, bu düzbucaqlının eni neçəyə bərabərdir, uzunluğu neçəyə bərabərdir. Bunu da tapmaq üçün endəki və uzunluqdakı kvadratları saymalıyıq. Əvvəlcə düzbucaqlasına baxırıq. Enindəki kvadratları sayaq. 1 2 3 4. Enində 4 kvadrat var. İndi uzunluğunu sayaq. 1 2 3 4 5 6. Uzunluğunda da 6 kvadrat var. Deməli, bunun eni 4-ə bərabərdir, uzunluğu da 6-ya bərabərdir. Onda perimetrini tapa bilərik. P bərabərdir 2 vursun 4 + 6. Buna bərabər olacaq 2 vursun 10. 2-ni də 10-a vuranda 20. Deməli, A düzbucaqlısa perimetri 20-yə bərabərdir. İndi B düzbucaqlısa perimetrini tapaq. Bunu da tapmaq üçün əvvəlcə bu düzbucaqlının enindəki və uzunluğundakı kvadratları sayırıq. Ən saysaq 1 2 3. 3 kvadrat var. İndi uzunluğundakı kvadratları sayaq. 1 2 3 4 5 6 7 8. Uzunluğunda da 8 kvadrat var. Deməli, B düzbucaqlısının eni 3-ə bərabərdir, uzunluğu 8-ə bərabərdir. Onda perimetrini tapa bilərik. P = 2 * (3 + 8) 2 vurulsun 3-ün üzərinə 8 gəlir, 11. 2-nin 11-ə vuran da 22. İndi perimetrləri müqayisə eləyirik. A düzbucaqlısının perimetri 20-dir, B düzbucaqlısının perimetri 22-dir. 20-ni 22 22-ni müqayisə etsək, 20 22-dən kiçikdir. Yəni A düzbucaqlısının perimetri B düzbucaqlısının perimetrindən kiçik oldu. İndi sahələrini müqayisə eləyək. Sahələrini də tapmaq üçün Hər ikisi düzbucaqlı da cəmi neçə kvadrat var? Onu tapmalıyıq. 1-ci çalışmada dediyim kimi, en-dəki və uzunluqdakı kvadratların sayını tapdıq. Onda A düzbucaqlısında cəmi neçə kvadrat var tapa bilərik. 4-ü vururuq 6-ya. 4 dəfə 6, 6 24. 24 dənə kvadrat A düzbucaqlısında var. Bu deməkdir ki, A düzbucaqlısının sahəsi 24 kvadrat vahidə bərabərdir. İndi B düzbucaqlısındakı kvadratları sayaq. Enində 3 dənədir, uzunluğunda 8 dənədir. Cəmi neçə dənə olacaq? 3 vur 8 = 24. B düzbucaqlısının da sahəsi 24 kvadrat vahidə bərabər oldu. İndi sahələri müqayisə etsək, 24-ü 24-ü müqayisə eləyəndə 24 24-ə bərabərdir. Deməli, sahələri bərabərdir, perimeterləri isə A düzbucaqlısa perimetri, B düzbucaqlısa perimetrindən kiçik oldu. 3-cü çalışma. Şəkildə göstərilən fiqur eyni kvadratlardan ibarətdir. Ən çox kvadrat istifadə olunan cərgədə 9 kvadrat var. Bu fiqurun sahəsi neçə kvadrat vahiddir? Gəlin görək, ən çox kvadrat istifadə olunan cərgə hansıdır? Buranı sayırıq. 1 2 3 4 5 6 7 8 9. Burada 9 dənə kvadrat var. İndi biz 9-u 9-a böləndə neçə düşür? 9-u 9-a bölərək 1 düşür. Bu o deməkdir ki, 1 kvadrat 1 kvadrat vahidə bərabərdir. İndi biz bu fiqurun sahəsini tapmaq üçün burada cəmi neçə kvadrat var, onu tapmalıyıq. Kvadratların sayı elə bu fiqurun sahəsinə bərabər olacaq. İndi burada 9 kvadrat var. İndi bunun yuxarıya baxırıq. Burada 7 kvadrat var. Bundan üstü sayırıq. Burada 5 kvadrat var. Burada 3 kvadrat var, sonra isə 1 kvadrat. İndi bunları toplayaq. 1 + 3 + 5 + 7 + 9. Toplasaq 1-in üstünə 3 gələndə 4, üzərinə 5 gəldik 9, 9-un üzərinə 7 gəldik 16, 16-nın üzərinə 9 gələndə 25. Burda cəmi 25 dənə kvadrat var. Deməli, bu fiqurun sahəsi 25 kvadrat vahidə bərabərdir. 4-cü çalışma. Şəkildəki rənglənmiş hər bir fiqurun sahəsini kvadrat vahidlərlə ifadə edin. 1 dənə kvadratın sahəsi 1 kvadrat vahiddir. İndi birinci şəkllə baxaq. Baxın, əvvəlcə gəlin burada neçə kvadrat var, onu tapaq. Bu üçbucaq şəklində olan hissəyə baxmırıq. Burdakı kvadratları sayaq. N-dəki kvadratları sayaq, 1 2 3 4 dənə. İndi uzunluqdakıları sayaq, 1 2 3 4 5 dənə. N-də 4 dənədir, uzunluqda 5 dənə. 4-ü vururuq 5-ə, bu bərabərdir 20. Burada 20 kvadrat var. İndi bu hissəyə baxırıq. Baxın, bunları birləşdirsək 1 bir kvadrat olacaq. Bir də bunları birləşdirsək 1 bir kvadrat olacaq. Deməli, 2 dənə kvadrat burdadır. 20-nin üzərinə də 2 gəlirik, bu da bərabər olur 22-yə. Cəmi 22 dənə kvadrat var. Deməli, bu fiqurun sahəsi 22 kvadrat vahidə bərabərdir. İndi ikinciyə baxaq. İkincidədəki kvadratların sayını tapmalıyıq. Əvvəlcə bütöv olan kvadratları sayaq. 1 2 3 4 5. 5 kvadrat. Üstəgəl 1 2 3, 3 dənə burada. Üstəgəl 1 2 3 4 5, 5 dənə də burada. Üstəgəl 1 dənə bütöv burada. İndi bunları birləşdiririk. 1 Bir dənə də bu eləyir. Və bir də qaldı burada və burada. Bu yarları da birləşdirsək bir dənə də bu eləyir. İndi bunları topluyuruq. 5-in üzərinə 3 gəldik, 8, üzərinə 5 gəldikdə 13, üstünə 1 gəldikdə 14, 1 gələrək 15, 1 gələrək 16. 16 dənə kvadrat var. Deməli bu fiqurun sahəsi 16 kvadrat vahidə bərabərdir. 3-üncüyə baxaq. Əvvəlcə yenə bütöv kvadratları sayaq. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 15 yazaq üstə gəl. Bir bütöv burada, bir bütöv də burada. Bu da 2 dənə. İndi bir də yarıları gəlin toplayaq. Baxın, bir yarı burada, bir yarı burada. Bunları üst-üstə gəlsək bir kvadrat eləyir. Bir də yuxarıda var. Bir yarı burada, bir yarda burada. Bunlar da üst-üstə gəlsək bir kvadrat da o eləyir. Bunları da toplasaq 15-in üzərinə 2 gəldikdə 17, üzərinə də 2 gəlsək 19 eləyirik. Cəmi 19 dənə kvadrat var. Deməli bu fiqurun sahəsi 19 kvadrat vahidə bərabərdir. 5-ci çalışma. Şəkildəki bir düzbucaqlının sahəsi 6 kvadrat vahiddir. İndi birinci olaraq bizdən soruşur ki, fiqurun sahəsi neçə kvadrat vahiddir? Baxın, bu fiqurda düzbucaqlılar görürük. Bu düzbucaqların hər biri 6 dənə kvadratdan ibarətdir. 6 kvadrat vahid o deməkdir ki, bu düzbucaqlının içərisində 6 dənə kvadrat var. Hər birində 6 dənə kvadrat var. Onda cəmi neçədən kvadrat olacaq? Baxın, bunda 6 dənədir, bunda 6 dənə, 6, 6, 6, 6, 6. 6, 6. 6. Neçədən 6 oldu? 9 dənə. İndi 9-u da 6-ya vursaq, neçə dənə kvadrat eləyir? 54 dənə. Deməli bu fiqurda 54 dənə kvadrat olacaq. Bu da deməkdir ki, bu fiqurun sahəsi 54 kvadrat vahidə bərabərdir. İndi ikincisinə baxaq. İkincisində bizə deyir ki, bu cür 4 x 4 sayda düzbucaqlılardan ibarət fiqurun sahəsi neçə kvadrat vahid olar. Yəni bu 4 vur 4 nəyi göstərir? Baxın, bu düzbucaqlardan həm endə 4 dənədir, həm də uzunluqda 4 dənədir. Gəlin bunu tamamlayıq. Tamamlasam başa düşəcəksiniz. Baxın, burada cəmi neçə dənə düzbucaqlı oldu? Burada da 4 dənədir, burada da 4 dənədir. 4*4 = 16 dənə belə düzbucaqlı var. İndi bu 16 dənə düzbucaqlının hər biri də 6 kvadrat vahiddən ibarətdir. Yəni hər bir düzbucaqlı 6 dənə kvadratdan ibarətdir. Onda 16 düzbucaqlı da neçədən kvadrat olacaq? 16-nı vururuq 6-ya, bu da bərabərdir 96. Deməli 4*4 sayda düzbucaqlardan ibarat fiqurun sahəsi 96 kvadrat vahid olacaq. Cavab olur 96 kvadrat vahid. Bu da oldu səhifə 109-un izahı. Növbəti videolarda görüşənədək, hələlik.